Luqansk vilayətinin Kadiyevka şəhərində işğalçı Rus ordusunun Vagnerçilər qrupunun bazasında partlayış, ardınca isə yanğın baş verib. Bu barədə Telegram kanalından Ukraynalı jurnalist Roman Başqala məlumat verib. Məlumata görə Ukrayna ordusu işğalçıların nəzarətində olan şəhərə, o cümlədən bazıya 16 artilleriya zərbəsi indirib. Bazada olan Vagnerçilərin dəqiq sayı açıqlanmır, lakin yalnız bir nəfərin sağ qaldığı bildirilir.